Bunu bir o da ben deməli istəmirəsin vaxtınızı alam. Sizə başka bir fakt göstereceğim dostlar. Deməli İlham Əliyev bugünkü sualı evə qoymamışam bu soruqda. Baxa görə soruğunun vəziyyəti necədir? Nə qədər adam iştək elədi? Cəmisi 1640. 4200 adam hal-hazırda YouTube'da bizi izləyir. Dostlar 4164 nəfər dəqiq. 1600 cəmisi 41 adam iştək edib. Niyə? Qalan 2000-dən çox adam. Siz bu vətəndaş deyilsiniz. Sizin kişi kimi mövqeyiniz yoxdur. Niyə iştək eləmirsiniz? Bu, mən istəyirəm bilək də bu şeyi araşdıra elə. Xalqı küçələrə çıxmaması rejimdən razılığın əlamətidir mi yoxsa yox? Bu sualı belə qoymamışam dostlar. Ona görə ki, İlham Əliyev haqlı olaraq, həm də çox haqlı olaraq dostlar, görün nə deyir. Azərbaycan xalqının iradəsidir. Əgər Azərbaycan xalqı bu seçkilərin keçirilməsindən narazı olsa, öz səsini ucaldar. Bugün siz də gördünüz. İşdirsiniz, deyir əgər Azərbaycan xalqı bu seçkilərin nəticəsindən narazı olsa, səsini ucaldar. Bunun artıq da deyim Əziz Əki. Yazıda yazır, Ələsanov var idi, bu hükumətçisi. O da eyni sözü deyirdi ki, xalq narazıysa 1 milyon çıxsın küçüyə biz gedək. Yazıda gəlir. Burada bu sorğuda bu suala cavab verənlər var, həyə yox. Burada hər birinin öz argumenti var. Məsələn, xalqın küçələrə çıxmaması rejimdən razılığın əlamətidirmi? Sualının hər iki cavabı doğrudur. Hə də doğrudur, yox da doğrudur. Hənin öz argumentləri var, yoxun öz argumentləri var. Hə cavabı verənlər əslən vətənlər siyasi patoloji baxımından tamamilə doğru cavab verirlər. Niyə? Çünki narazılıq varsa, özün bir rüzə verilməlidir hansısa qaydada. Əgər ortada kütlə yoxsa, narazılıq ifadə edən yoxsuz, deməli vəziyyət yaxşıdır. Yəni, siyasət belə qiymətləndirir, politologiya belə qiymətləndirir, beynəlxalq aləm belə qiymətləndirir ki, əgər bir ölkədə etiraz yoxdursa, ya sən məhkəmə müraciət eləməmişsən, o demək ki, sənin hüquqların pozulmuyor da. İnsan məhkəmə nə vaxt müraciət eləyir, hüquq pozulanda. Adam nə vaxt ki, ərzə verir, prokurora, nə bilim, polisə, hüquq pozulanda. Necə ki, sən məhkəmə müraciət eləməmişsən, bu demək ki, sən hüquqların pozulmuyor. Bu məntiq edəndir. Bu verilən bu cavab var 36%. Bunlar elmi, siyasi baxımdan ən doğru cavabdır. 64% var, ha, yox. Bu da ən doğru cavabdır Azərbaycan və diktatura reallıqlarına uyğun olaraq. Bu sualı mən elə belə bugün qoymamışam dostlar. Bu suala verilən hər iki cavab, hər ikisi doğrudur. Hə də doğrudur, yox da doğrudur. Amma hər əslinin doğruluğunun öz əsası var. Alo. Alo. Alo, salam əleyküm. Aleyküm salam qardaş, bu nefirdəsiniz? Bu seçkilər barəsində Qurban müəllim, mən öz fikrimi bildirmək istəyirəm. Buyurun. Birisiniz onda yazmışsınız ki, xalqın küçələrə çıxmamasının rejimindən razılıq əlamətidir. Burada hə deyənlər də düz deyir, yox deyənlər də düz deyir. Elə insanlar var ki, bax, onlar həqiqətən də öz dedə-babalarının köhnə təfəkkürünü yaşamaq istəyirlər. Yəni, qazanım qaynayır, min şükür. Bu, zombiləşdirilmiş insanlardır. Bunlar 30 ildir, bunların beyinlərinə yeridirlər ki, sən, deməli, heç nəyə etiraz eləmə, sonra öz işinlə məşğul ol. Əşi, babamız belə yaşamayır, sən də belə yaşada, onsa hamımız ölüb gedəcəyik. Bu şey təfəkkürü, bunların zombiləşdirilmiş təfəkkürü. O yox deyənlər ki, var, o deyirlər ki, yox, biz narazıyıq, belədir, hələdir. O yox deyənlər də qınanlasız öyrə, ölkədə gəlir lider olsun ki, insanları ayağa qaldırıb üçün. O liderlərdə 30 ildir xalq ələ salmaqla məşğuldular. Ona görə xalq heç kimi inanmadığına görə, ona görə etiraz sesini uzatmıyor. Çünkü gelin lider olsun. Ne bir nefer kabağa küsün. Kardeşim size bir sual. Bir dakika. Buraya kadar dediklerine razıyım ama yine bir sual vermek istedim. Olar mı? Buyur. Neyse uşağınız var sizin. Ailede neyse nefersiz? Ailede iki neferim. Allah hoşbaht arasın sizi. Böyle tasavvur edilir ki sizin 10 oğlunuz var. Siz de her araba oturursunuz. Süfre başa çörek yiyirsiniz.
birden kapı açılır, quldurlar 5-6 nəfər girir səhriyə, sizə təcavüz eləyirlər. Evinizi dağıdırlar, mazı mülkü alırlar. Sən də ata kimi ya xəstəsən, fiziki baxımdan, ya alkoqoliksən, ya narkomansan, ya qorxaqsan, dillənmirsən. Sənin övladların, atamız dillənmir deyə, liderimiz yoxdur deyə. Müqavimət göstərməlidirlər, yoxsa yox? Bəli, müqavimət göstərməlidirlər. Ona görə də liderizə də ehtiyac yoxdur. Hər bir ləyaqətli insan özü öz lideri olmalıdır indiki vəziyyətdə. Özü öz lideri olmalı. Lideri seçiyə gedəcək ya, seçki vaxtı. Onda seçədik kim bizim liderimiz olsun. Amma bu günləri vəhşi heyvanlar, cinayətkarlar daraşıblar, doluşublar, evimizi dağıdırlar. Ey qardaş, nə lider, nə zat? Mənlə lider zat lazım deyil, məni öldürürlər, məni dövürlər. Məni canımalılar. Özüm müdafiə edə bilmişim ki, kimsəyə məni müdafiə eləməlidir. Mənə liderlik eləməlidir. Bu yanaşma doğru deyil məncə. Siz necə fikirləşirsiniz? Yox, bilirsiniz necə deyim, burada bir səbəb var. Əgər bizim başımıza gələn bəlaların da bir səbəbi nədir? Mən çıxıb haqqımı tələb edirəm, məni döyürlər, o 10 nəfər qaçır, getdi işin dalıca. O yalansız vəhdlər var, o biz sosial şəbəkələrdə görürük. Üzr istəyirəm bu ifadəmə görə, biri tırkalıyla atırlar ortaya. Bir 500 nəfər deyir ona, oğulsan, kişisən, əsr Azərbaycanlısan. Onun məhkəməsindən sonra heç kim gəlmir, 3 nəfər adam olur. Onu biz... 100 birlikdədir. Əgər 100 birlikdə olmayanda, o formalaşmır heç nə. İnsanlar da bir-birilərindən inciyir. Özü, baba müəllim, bir dənəsə mən bir şey deyim. 10 nəfər oturub bir süfrə arxasında, onu da bir-birindən şübhələrin ki, deməli, bu satqındır, ürəkləndirilir. Rejim möhkəm işdi bu istiqamətdə. Biz də nesil vaxt bu işi aparırıq ki, siz deyən o vəziyyəti yaradaq da bir nəfər deyəndə qarınlığa qaçmasınlar. Yəni ki, orada yazılanlar ki, hə yaydı o, hə cavabını verənlər də haqlıdır, yox cavabını verənlər də haqlıdır. Azərbaycanda elə iş qurublar ki, hamı bir-birindən şübhələnir. O şübhələndiyi görə də bir-birilərinə müdafiələri yoxdur. Müdafiə də olmayan yerdə deyir, ən gözəl müdafiə hücum deməkdir. Hücum da olmayacaq. Hücum olmayan yer. Olacaq, olacaq. Olacaq, tarifimin olacaq. İnşallah. Təşəkkür edin. Sağ olun, sağ olun. Mən Azərfilm ailəsi adından bu zəngilliyin qardaşımıza təşəkkür edirəm dəyərli fikirlərinə görə. Dostlar, biraz da mən efir elan edəcəm. Narahat olmayın, zəngilli sözü deyərsiniz. Hə deyənlər də yox deyənlər. Hər kəsin öz argumenti var. Təbii mən dedim ama ki, hər iki cavab doğrudur. Hər iki cavabın özün argumentləri var. Amma qardaşımızın dediyi kimi o millətimizin indiki vəziyyəti durumu mən gözəl bilirəm. Bir hansı metodlarla xalq bu günə salıblar, nə eləyiblər. Bir neçə vaxt onu əlləşirik ki, xalqımızı dinç mübarizəyə kütləvi şəkildə qoşa bilək. Mən qətə əminəm, kütləvi şəkildə adamlar bircə dəfə çox yox. Bir araya gələ bilsək, bitdi, hər şey tarix dəyişəcək. Dostlar, diqqətlə İlham Əliyevə baxın, onun argumentlərinə, çox ciddi argumentləri var. Demokratik abhava mövcuddur Azərbaycanda. Eşidirsiniz dostlar, tam deyil demokratik abhava mövcuddur Azərbaycanda. Bu sırtıqlıqdır, bu həyasızlıqdır, bu adam tərbiyyəsiz adamdır. Amma bu bəllidir, bu kim bəllidir bu? Bunun əxlaqı, tərbiyyəsi, bunun tamahı bəllidir millətə. Biz kimiyə? Biz kimi, sən kimsən mənim qardaşım, mənim bazım, sən kimsən? Bu adam sənin üzvü deyir ki, sonca o razısan öz vəziyyətindən, ona görə kütəyə çıxmırsan. Tam demokratik bir mühit var Azərbaycan, üzvü deyir bunu. Bu adam 6 dədə kuklası ilə seçiyi kəsirir, həyatsızcası deyir ki, dədəsi gedir Naxçıvana. Acından ölən insanlar üzvünə deyirdi ki, ay maşallah yaxşı yaşayırsınız, ət də yeyirsiniz, cəhədə ət var. Bizim kəndimizdə həmişə cəmaat ki, orada ətaflarda, indi tarixən belə formalaşıb ki, cəhri cəmaatı, bilməyəm, indi o vaxtda nə iləsə bağlıdır, bizim kətdə ətəmcəb olurlardı, gətərək odamadan kəsərdilər, quzətlə tutmuş, sabuş ətlə, hər şey. O da olub 70-ci illərdə, 50-ci, 60-ci illərdə, bilməyəm, 80-ci illərdə, nə vaxt olub da, onu xatırlayıb, cəmaata deyirdi ki, maşallah yaxşı yaşırsınız, cəhətə ət yeyirsiniz. Yadır Heydar Əliyev getdi bu qaçqınların düşərgəsinə, qaçqın düşərgəsinə, o söz onda deyildi. Dedi, Azərbaycan xalqı dözümlü xalqdır. Bir qadın orada çadırı doğmuşdu, bundan görə fəxr eləyirəm Heydar Əliyev ki, mənim xalqım, Azərbaycan xalqı dözümlü xalqdır, çadırda doğur.
Xalqın bədbaxtlığını, özü sarbaq bədbaxtlığı özdə. Xalqın dirənçiliyini, acından ölmə faciəsini ona yaraşıq kimi təqdim edir, deyir o. Bak, oğul da nəmi şey deyir. Dedi, bak, de şərait mi deyir ölkədə? Nə istəyirsiniz ki? Ona yaxşı nə ola bilər? Zəng edirsən, qardaşım, ya cavab ver. Amma açsanda sən niyə söndürsən telefonu? Danışmasan, niyə zəng edirsən? Qulaq asın. Seçki və seçkilərin keçirilməsi demokratiyanın təzahürlərindən biridir. Seçki və seçkinin keçirilməsi demokratiyanın təzahürlərindən biridir. Bu sənin aidiyyəti var. Sən seçki keçirirsən. Və əgər namizədlər bu seçki kampaniyası ərzində belə fəal, mübariz olublarsa... Burada nəsə musiqi var, musiqi bizə problem yarada bilər. Onu mən saxlayayım, onun musiqisiz variantını mənə göndərəsiz bunu verərəm. Efrə dostlar. Konkret İlham Əliyev Azərbaycan xalqına, dünyaya mesaj verir ki, məndən razıdırlar deyə, amma küsur çıxmır. Narazı olsalardır, etiraz eləyərlər. Və mən də sizi ayın 7-sində etiraz etməyə çağırıram. Biz etirazımızı necə bildirməliyik? Hərə bir cür fikirləşir. Biri miting formasında, biri yürüş formasında, biri tək başına şey edəcəkdir. Mən dəsə deyirəm ki, saat 8-dən 17-yə qədər evinizdən eşiyə çıxmayın. Dünyaya iradənizi göstərin ki, ay bax, Amerika, ay Avropa, ay mədəni xalqlar. Bax, görürsünüz, mən bu adamın, bu artistliyində iştirak eləmirəm. İlham Əliyevin bu oyunbazlığında, seçki adı bu məsləkədə iştirak eləmirəm. Yox, amma burada. Saat 17-də, 5:00-da. Bütün Azərbaycan eyni vaxtda evindən çıxır, məntəqəyə gedirik biz. Heç bir polis sən qabağı çıxa bilməz. Biz geri seçkiyə. Gelirik məntəqəyə saat 17-də. Gelirik o bülütənləri etibarsız eləməyə. Və orada durub gözləməyə. Bu gecə, ayın 7-sində, həmin gecə bunu elə biləcəyik. Elə bilməcəyik. O sənin başqırdılar kimi ləyəqəti xalq olub olmaqdan asılıdır. Sənin ləyəqəti insan olmağına nasıldır ki, sən ümumiyyətlə haqqını qorumağa bacaran kişisən yoxsa yox. Və orada sən tək olmayasan da, ində mən deyirəm, qorumasa kimi lazım deyil. Əgər biz milyonların küsələrə çıxmasına nail ola bilsək, Azərbaycanın talihi həmin gün həll olacaq, həmin gecə həll olacaq, bunu mən sizə deyirəm. Yetər ki, biz ədələ verək. Milyonları küsələrə çıxada bilək, bu informasiya yayılsın, daha çox Azərbaycanıya çatsın. Mən sizi Dubinka altına çağırmıram, mən sizi seçki məntəqəsinə səs vermək hüququnuzdan istifadə eləmək üçün evinizdən çıxmağa dəvət eləyirəm. Qiriyyətiniz olsun, çıxın evinizdən, yatmayın, qalxın ayağa. Övladlarınızın gələcəyi namına bu sənin vəzifəndir, borcundur. Ki sən gedib özünə və balanın gələcəyi üçün normal dövlət və hakimiyyət formalaşdırasan. Bu sənin vəzifəndir. Övladın qarşısında, nəvən qarşısında sənin vəzifəndir. Evində oturma çıx, saat 17-də bütün Azərbaycan çıxsın küsələrə. Məntəqəyə gedə bilməyənlər evinin qabağında otursun, küsəsində çıxsın. Mən qətəminəm ki, əgər Bakı şəhərində, seçki məntəqələrində həmin gün, sadəcə Bakıda olanına çıxsa, gəlsələr, Azərbaycanın taliyi dəyişəcək. Azərbaycanın taliyi dəyişəcək. Mən nə dediyimi bilirəm, bunu biləsiniz. Gözəl bilirəm, mən nə deyirəm. O da əla bilir ki, mən nə deyirəm. Mən sizi 50 nəfər, 100 nəfər harasa çağırıb, döydürüb cəmiyyəti qorxutmaq fikrim yoxdur. O niyyətdə deyiləm mən. Mən milyonların küçəyə çıxması üçün real olan sizə mexanizm təşkil edirəm. Saat 17:00 hamı məntəqələrə.